Dünən Bakı Apellyasiya Məhkəməsi önündə Mehman Hüseynova dəstək aksiyası keçirməyə çalışan bir qrup fəal və aksiyanı işıqlandırmağa çalışan jurnalistlərin məhkəməsi bitib. Məhkəmənin qərarına əsasən Kanal 13-ün əməkdaşı Elçin Rəhəmzadə, Bəxtiyar Məmmədli, Orxan Məmmədov 400 manat, Yaşar Xəsboladov 450 manat cərimə olunub. Metət Türksoya 25 sutka, İsmail İslamoğluna, Qoşqar Əhmədova isə 20 sutka həbs verilib. Elçin Sadıqov mənim vəkilim oldu, çox sağ olsun. Mənə yaxşıdır, müdafiə elədi. Mənə ümumi cəza 400 manat cərimə oldu. Mete Türksoya 25 sutka verdilər. Mən özüm bilirəm 400 manat cərimə olundum. Digər uşaqlar barədə bir məlumatım yoxdur. 15 nəfər tutulmuşduq. 7 nəfər qaldıq təhsilxanada. Məhkəmənin yəqin birazdan başa çıxacaq. Ümumi şərait pis idi, çünki təxminən 1 metr 50 santimetrli, 3 metrdə uzunluğu olan bir təhsilxanaydı. Başın üstündə bir kardon sərmişdilər, orada yatırdıq. Yəni, birimizin ayağı olursun başına. Belə şərait olmasa, amma polislər polis tərəfindən heç bir təzik olmadı. Yəni, Azərbaycan Konstitusiyasında deyəsən, belə bir şey var ki, miting keçirilirsə, icazə olmalıdır. Amma buna baxmayaraq, əslində heç aksiya, miting dediyiniz şeydə baş tutmadı. Məhkəmə, üzvlər, təşkilatçı kimi Mete Türksoya 25 sutka inzibati həbs verdilər. Daha sonra Qoşqar ona 20 sutka verdilər. Sonra İsmail İslamoğluna da ki, o orada hətta qeyd elədi mətbuat işçisi olduğun, yəni orada xidməti vəzifəmi dedi yerinə yetirirəm və polis də dağıldı yəndən sonra hər kəs 2-2, yəni 3-3 dağılışdılar. Amma yəni vəkil də bunu Elçin Sadıqov da orada qeyd etdi ki, bəli bu xidməti yəni işin yerinə yetirirdi, yəni bununla bağlı sağlam. Lakin bunlara məhəl qoyulmayaraq, İsmail İslamoğluna da 20 sutkaya yaxın inzibati həbs verdi. Məmmədov Orxan Azərovuna 400 manat və Xəsboladov Yaşar İlhamovuna 450 manat cərimə təyin edildi və bu qərarlarla bağlı biz apellyasiya şikayəti verəcəyik. Və məhkəmədə də onlar da bildirdilər ki, hər hansı bir hələ mitik baş tutmamış onları həbs ediblər və onların həbslərinin qanunsuz olduqlarını bildirdilər məhkəmədə. Və bununla bağlı biz apellyasiya şikayətində bütün dəlillərimizi göstərəcəyik. Bəs gecə harada saxlanılıblar, hansı şəraitdə? 28-ci polis bölməsində saxlanılıblar və ora təbii ki, saxlanma üçün nəzərdə tutulmuş, həbsdə saxlanma üçün nəzərdə tutulmuş yer deyil, qanunvericilikdə nəzərdə tutulmuş yer. Elçinə hansı ittihamla, maddələrlə? 500 inzibat xətalar məcəlləsinin 513.2-ci maddəsində. Küçə yürüyüşləri mitinglərdə iştirak etməkdir.